Sağ olun uşaqlar. Sağ olun. Necəsiz? Yaxşıyım. Yeni oyuna hazırsınız? Bəli. Bu dəfə nə edirik? Bu da bir duel edirik. Bir duel edirik və tək bətək yarışacaqsınız. Bəli. Kimlər yarışa hazırdır? Sol hazırlamısınız rəqiblərinizə? Bəli. Onda gəlin. Belə bir fikrim var ki, əkizləri bir-birinə yarışdıraq. Nə deyirsiniz? Bəli. Yaxşı fikirdir. Bəli. Yox, niyə? Yarışmaq istəyirsən? Bu da fəkizləri yarışacaq, növbəti dəfə sən yarışacaqsan. Olar. Olar. Onda buyursun Amil Amal. Suallarınızı götürün, gəl. Başlayırıq. Hazırsınız uşaqlar? Bəli. Görək kim qalib çıxacaq bu dueldən. Aha, başla Amil. Nə? Nə olur? Məndə növbə olur. Özün məndə növbə olur. Sual. Özün səsləndir cavabı. Məhsul növbə müftədə olur, şəxsi növbə olur. Məhsul növbə işlənən cümlələrdə müftədə olur, şəxsi növbə işlənən cümlələrdə müftədə olmur. Buyur, sual şansı səndə. Feili sifət və feildən cənə sifətin fərqi. Feili sifət və feildən cənə sifətin. Məsələn, feili sifət ağlanan uşaq, yəni həll ağlayan uşaq, bir də var ağlayan uşaq, yəni ağlayan uşaq. Qəbul edirsən? Yəni, biləsən. Qəbul edirsən, yoxsa yox? Biləsən, qəbul edirsən. Bir sıfır amil öndədir. Buyur, ikinci sual. Görsün sözü şər şəkildir, yoxsa isə isə. Görsün isə. Nəyə görə? Çünki o, əgər isə istəcək olsa deyir, zaman keçəcək, sonra isə istəcək deyə. Bəli. Buyur. İsə istəcək hansı xətizlərdən sonra qoşulur. İmiş, idi imiş, bilən də var. Zaman şəxs. Şəxsdən də qoşulur, zamandan sonra qoşulur, dimişdən sonra qəbul edirik. Növbəti sual. İdiymiş istədiyinlə... Hesab 2-1-dir. Amilin xeyrinə. Kişis və ya ağrı yazılır. İdiymiş istədiyinlə yerdəndə bitişis və ya ağrı yazılır. Nə zaman? İdi istədiyi nə vaxt, bitişi nə vaxt ağrı yazılır? Zaman şəkisi On, dokuz, sekiz, yedi, altı, beş, dört, üç, iki, bir. Buyur, səslənir cavabı. Mənim üstündə yəni şəkildişlərdən, yaya şəkildişi. Xeyr, sonu Saidlə bitən olanda necə olur, Samidlə bitən necə olur? Onun üçün, onların... Bir də fail olmayayım, fərqli nitqislərinə aid olanda onların bir kişi var yazmanı. Əslində bu sualın qəbul edəmirsən, özünə cavabını bilmirdin. Amin. Amal, sual ver. Köməkçi nitqislərini, qramatik məna sözü, sonra əsas nitqisəsindən fərqli olur ki, əsas nitqisəsində isim ispatlısı, növləri olur, onda isə olur. Demək olar ki, qramatik mənası olmur, onun da növləri olur. Sadəcə, əsas nitq səsi kimi suala cavab vermir, cümlə özü olmur, onları deməlidir. Qəbul edirsən? Təxminən. Buyur, abin. Feil təsbiqləməli formalarına feili bağlamaya misal. Feili bağlamaya misal göstər. Feili bağlamaya. Sən məktəbə gedirdin, orada feili bağlama varmı? Hansı feili deyil? Feili bağlama. Misal göstərə bilərsən, Amil, özünü. Mən deyil, kemik paylandıqca, kemikdən alınır. Bəli, paylandıqca orada, dıqca diksə çəkilsin. Məncə artıq çox suala davam eləməyək. Bu duelin qalibi kimdir?
Amil. Amili təbrik edirik. Növbəti duellərimizdə artıq fərqli şagirdlərimiz yarışacaq. Onlara da növbəti həftələrdə uğurlar arzulayırıq. Sağ olun. Sağ olun.